25-i günü gecə baş verib Allah necə şəhəri talan etdilər güllə baran etdilər 63 nəfər uşaq öldürüldülər nahaq 106 nəfər qadın aldılar şəhid adın 70-i qoca qarı puç oldu həyatları 8 biz bütün ailə məhv oldu tamamilə 487 kəs ömürlü yoldu şikəs 155 uşağın söndürdülər çırağın ömürlük dərd aldılar hamısı yetim qaldılar 1200